Salam uşaqlar. Bugünkü mövzumuz orqanizmlərin fərdi inkişafı və ontogenezi mövzusudur. Çoxhüceyrəli orqanizmlərdə ontogenez, ümumiyyətlə baxaq görək ontogenez nəyə deyilir? Ontogenez, deməli, orqanizmin mayalanmış yumurta hüceyrəsindən, yəni hansı ki yumurta hüceyrə mayalandı, yəni spermatozoidlə birləşdi və spermatozoidlə birləşib ziqot əmələ gətirdiyi andan ta ki orqanizm ölənə qədər olan inkişaf dövrünü biz adlandırırıq orqanizmin ontogenezi. Nə adlandırdıq? Orqanizmin ontogenezi adlandırmış olduq. Deməli, orqanizmin ontogenezi özü, orqanizmlərin fərdi inkişafı, ontogenezi özü iki mərhələdən ibarətdir. Ontogenezimizin orqanizmlərin fərdi inkişafı deyirik ya, bu mərhələ ibarətdir embrional dövrdən, bir də postembrional dövrdən. Yəni iki dövrdən ibarətdir. Embrional və postembrional. Ontogenez sözünün mənası nədir? Ontogenez sözünün mənası ontos mövcud, genezis isə mənşə, doğulma deməkdir. Genezis doğulma deməkdir. Deməli, bu embrional dövrün ikinci adını biz Rüşeym dövrü adlandıra bilərik. Embrional dövr Rüşeym dövrü adlanır. Rüşeym dövrü. Postembrional dövrü isə biz adlandırırıq Rüşeymdən sonraki mərhələ. Və çoxhüceyrəli orqanizmin embrional dövrü başlayır ziqotun əmələ gəlməsi ilə. Və çoxhüceyrəli orqanizmlərdə həmin o embrional dövr özü də artıq bir neçə mərhələdən ibarətdir. Deməli, artıq hansı ki mayalanma baş verdi, ziqot yarandı. Ziqot həm hüceyrə hesab olunur, həm də ilkin inkişaf dövründə olan orqanizmdir. Deməli, artıq mayalanma baş verdiyi andan bu canlı orqanizmdir. Deməli, nə deyirik? Mayalanma baş verdiyi andan artıq əmələ gələn ziqot həm hüceyrədir, həm də canlı orqanizm. Çünki artıq bundan canlı orqanizm əmələ gələsidir. Görək, embrional dövrün özü hansı mərhələlərdən ibarətdir? Dedik ki, embrion Rüşeym deməkdir və embrional dövr nə vaxta qədər davam edir? Embrional dövr ya orqanizm doğulana qədər, ya da yumurtadan çıxana qədər, yumurtadan çıxdıqdan sonra ya da doğulduqdan sonraki belə deyək, yumurtadan çıxana qədər ki dövr adlanır embrional dövr və ya doğulana qədərki dövr. Ancaq doğulduqdan sonra və yumurtadan çıxdıqdan sonraki dövr isə postembrional dövr adlanmış olurdu. Ziqot əmələ gəldi. Artıq ziqotun yaranmasından sonra başlayır növbəti mərhələlər. Ancaq uşaqlar, gəlin bunu deyək, birinci mərhələmiz adlanır, embrional mərhələmizin birincisi adlanır, embrional. Birinci mərhələmiz adlanır, parçalanma mərhələsi. Parçalanma mərhələsində nə baş verir? Parçalanma mərhələsində bu inkişafın ilk mərhələsidir. Ziqotun nüvəsində olan DNT-nin ikiləşməsi başlayır. Birinci interfaza baş verir. Çünki mitoz bölünmə baş verməlidir. Birinci interfaza baş verir, DNT ikiləşir. DNT ikiləşdikdən sonra artıq ikiləşmədən sonra ziqot mitoz yolundan bölünməyə başlayır. Və ziqotun bölünməsi müxtəlif canlılarda fərqli formada baş verir. Bu nədən asılıdır? Uşaqlar, bu yumurtalığın miqdarından asılıdır. Necə asılıdır yumurtalığın miqdarından? Yumurta sarısı çox olan canlılarda, necə baş verir? Yumurta sarısı az olan canlılarda baş verir. 11-ci sinifimizin kitabında da var bu bölmə üzrə maraqlı məlumatlar. Yəni, oradan da oxuya bilərsiniz. Deməli, bunlarda necə baş verirdi? Onlarda yumurta hüceyrəsi, əgər hansı yumurta hüceyrəsindəki yumurta sarısı çoxdur, onlarda sadəcə olaraq Rüşeym diski bölünməyə məruz qalır. Deməli, 11-ci sinifdə 36-cı paraqrafda var bu barədə. Baxın, mən çevirim orada. Baxın, yumurta sarısı az olan canlılarda, birinci ona baxaq, neştərçədə, ali məməlilərdə hüceyrələr tam və bərabər şəkildə bölünür. Baxın, yumurta hüceyrə tam və bərabər şəkildə bölünür.
Suda qurda yaşayanlar da, bu da onurğalı heyvandır. Ancaq onlarda nə baş verir uşaqlar? Bunlarda yumurta sarısı çoxdur, yumurta hüceyrələrdə. Amma bunlarda tam getmir, bu hüceyrələrdə parçalanma tam getmir. Bölünmə zamanı əmələ gələn hüceyrələrin də ölçüsü eyni olmur. Belə deyək, bunlarda, qurbağalarda və tritonlarda yumurta hüceyrə tam bölünür. Baxın, belə şəkildə göstərim. Ancaq əmələ gələn blastomerlər fərqli ölçüdə olur. Məsələn, bir hissəsi kiçik olur, bir hissəsi böyük olur. Ona görə şeyimin bir qütbündə kiçik, bir qütbündə isə böyük hüceyrələr toplanır. Və bu da bundan sonra da yaranan yumurta, məsələn, blastuladan yaranan iri hüceyrələr yaranan hissədə yumurta sarısı çox olur. Hansısı, məsələn, burada yumurta sarısı çox olasıdır. Ancaq kiçik olanlarda isə yumurta sarısı az olurdu. Deməli, sonra hansı canlılarda bəs yalnız Rüşeymski bölünməyə məruz qalır? Hansı canlılarda ki, yumurta sarısı böyük, çoxdur? Məsələn, hansı canlılardır bunlar? Quşlarda, yumurta qoyan məməlilərdə və sürünənlərdə. Uşaqlar, bunlarda təkcə, baxın, belə şəkildə göstərsəm, əgər burada yumurta sarısı varsa və burada rüşeym diski varsa, onlarda sadəcə olaraq rüşeym diski bölünməyə məruz qalır və yumurta sarısı onun qidalanmasını təmin edir. Burada yazılıb, mən biraz tələsdim. Demək, quruda yaşayanlarda, məsələn, sürünənlərdə, quşlarda, yumurta qoyan məməlilərdə, bunlarda yumurta xaricində sərt qabıqla örtülür və o qabığın altında, qabıq altı pərdə olur. Və yumurta zulalları çoxalır onlarda, yəni rüşeym diski. Sürünənlərin və quşların yumurtalarında yumurta sarısı çoxdur. Onlar natamam şəkildə bölünürlər. Demək, onlarda rüşeym diski bölünür. Rüşeym diski olan tərəfdə yumurta sarısı azdır. Yumurta sarısı ilə zəngin olan hissə parçalanmır. Baxın, bayaq dediyim təkcə rüşeym diski. Bu hissə təkcə rüşeymin qidalanmasını təmin edir. Baxın, əgər burada yumurta sarısısa, burada rüşeym diski varsa, bax, burada olan yumurta sarısı təkcə rüşeymin qidalanmasını təmin edir. Baxın, bu isə rüşeymin qidalanmasını təmin edir. Rüşeym əmələ gələn zaman, tutaq ki, buradan rüşeym əmələ gəldi. Rüşeym əmələ gələn zaman o amniyonun içərisində olur. Amniyon zardır, deməli, pərdədir. Və bu amniyon lavasitə bunu əhatə edən zardır və bu zarın içərisində maye olur. Bu maye əmələ gələn rüşeymi həm qurumaqdan qoruyur, həm də mexaniki təsirlərdən qoruyur. Ana bətnində embrionun inkişafı onda məməlilərdə olduğu kimi gedir. Necə? Deməli, sürünənlərdə də, quşlarda da, məməlilərdə də buradan belə bir nəticə çıxır ki, hamısında rüşeymin inkişafı mayenin içərisində baş verir. Bu da onların eyni mənşədən yarandığını göstərən embrioloji dəlildir. Bax, buradan bitdik. Sonra nə baş verir? Deməli, əmələ gəldi, yenə deyirəm, mayalanmış yumurta hüceyrə və bunların bölünməsi necə baş verir? Əmələ gələn yumurta hüceyrələrdə bölünmə belə baş verir, uşaqlar. Əvvəlcə mayalanmış ziqot, baxın, mayalanmış ziqot hüceyrədir, artıq canlı orqanizmdir. Bu mayalanmış ziqot əvvəlcə uzununa istiqamətdə bölünür. Baxın, göstərirəm. Ziqot əmələ gəldi. Ziqot əvvəlcə uzununa bölünür. Ona görə aşağıdan da bax yazasıyam. Bir dənə ziqot uzununa istiqamətdə bölünür. Bundan əmələ gəlir 2 dənə blastomer. Əmələ gəldi 2 dənə blastomer. Əmələ gələn 2 dənə blastomer yenidən uzununa istiqamətdə bölünür. Uzununa istiqamətdə bölündükdən sonra ondan əmələ gəlir 4 dənə blastomer. 1, 2, 3, 4 dənə blastomer əmələ gəldi. Əmələ gələn 4 dənə blastomerlər yenidən enli istiqamətdə bölünür. Ondan yaranır 8 dənə blastomer. Sonra bölünmə artıq uzununa və eninə istiqamətdə biri digərinə əvəz edir. 8, 16, tutaq ki, 32 dənə blastomer yarandı. Deməli, uşaqlar, baxın, burada nəyi qeyd edirəm? Ulduz kimi qoyun, qeyd edin. Deməli, ziqot hüceyrədir, ancaq blastomer deyil. Blastomer deyil. Ziqot hüceyrədir, blastomer deyil. Ancaq əmələ gələn 2-dən başlayaraq bunlar həm blastomer sayılır, həm də hüceyrə sayılır. Məsələn, burada 32 dənə blastomer əmələ gəlir. Bizə sual verə bilər ki, məsələdə, belə bir məsələ verə bilər. Məsələ. 32 blastomer əmələ gəlib. 32 blastomer yaranıb. Neçə hüceyrə bölünməyə məruz qalıb. Baxın,
Neçə hüceyrə bölünməyə məruz qalır? 32-dən çıxıram 1-i. Çünki ziqot hüceyrədir. Onda oldu 31 hüceyrə bölünməyə məruz qalır. Bəs neçə blastomer bölünməyə məruz qalır desək, onda 32-dən 2-ni çıxasıyam. Çünki ziqot blastomer deyil. Burada ikisi blastomerdir. Onda 32-dən 2-ni çıxanda neçə eləyir? 30. Deməli, 30 blastomer bölünməyə məruz qalıb. Sonra başqa necə məsələ verə bilər bizə? Belə bir məsələ verə bilər. Məsələdə verə bilər ki, neçə blastomer eninə bölünməyə məruz qalıb. Baxıram, 4 blastomer, 16 blastomer. Deməli, 4-ün üstünə 16 gəlirəm. Neçə eləyir? 20. Deməli, 20 dənə blastomer eninə bölünməyə məruz qalıb. Bəs neçə dənə hüceyrə uzunluğa bölünməyə məruz qalıb? Baxın, hüceyrə dedim ha, hüceyrə. Hüceyrə deyirəm deyə, o birinci ziqotu da götürürəm. 1, baxın, bir hüceyrə uzunluğa bölünməyə məruz, hansının qabağında uzunluğa işarəsi qoymuşamsa, ən rahat üsul budur. Hansının qabağında uzun işarə qoymuşamsa, onlara baxırıq. 1, 2 və 8. 1, 2 və 8. Deməli, olacaq 11 dənə hüceyrə uzunluğa bölünməyə məruz qalıb. Bəs sual verə bilər, başqa bir sual verə bilər. Deyə bilər ki, neçə dənə blastomer və yaxud neçə dənə hüceyrə uzunluğa bölünmədən yaranıb? Baxın, 2 hüceyrə uzunluğa bölünmədən yaranıb, 4 hüceyrə uzunluğa bölünmədən yaranıb və 8 hüceyrə uzunluğa bölünmədən, 16 dənə hüceyrə uzunluğa bölünmədən yaranıb. Deməli, 2 hüceyrə uzunluğa bölünmədən yaranıb, 4 uzunluğa bölünmədən yaranıb və 16-sı. Ona görə cavab olur 2 üstəgəl 4 üstəgəl 16. Cavabımız eləyir 6-nın üstünə 16 gələndə 22. Deməli, 22 dənəsi uzunluğa bölünmədən yaranıb. Peki, uzunluğa bölünmənin qarşısındakı sağ tərəfindəkilər bölünmədən yarananlardır. Amma sol tərəfindəkilər isə, baxın, bura sağ tərəfdir, bu isə sol tərəfdir. Sol tərəfindəkilər isə uzunluğa bölünməyə məruz qalanlardır. Məruz qalıb, əmələ gəlib. Məruz qalıb, əmələ gəlib. Məruz qalıb, əmələ gəlib. Oldu uşaqlar. Oldu bu qədər. Sonra keçirik növbəti mərhələmizə. Növbəti mərhələmiz hansı? Bu mərhələ oldu, deməli, parçalanma mərhələsi. Növbəti mərhələmizdə nə baş verir? Növbəti mərhələmizdə parçalanma mərhələsindən sonra keçək növbəti paraqrafımıza. Gözləyim, uşağı bir dənə keçim o dərsə. Birinci paragrafı idi. Deməli, səhvi 138. Bir dəqiqə özür istəyirəm, uşaqlar. 138. Davam edirik. Deməli, burada baxdıq, artıq ziqot uzunluğa şəkildə bölündü. Uzunluğa, eninə. Burada parçalanma baş verdi. Və növbəti mərhələmiz hansı mərhələdir? Növbəti mərhələmiz, məsələn, insanda da baş verər, digər canlılarda da baş verir. Bax, görürsünüz, 4 blastomer, 2 blastomer, 4 blastomer. Blastomerlər yarandıqdan sonra insandadırsa, növbəti mərhələmiz olur morula mərhələsi. Deməli, birinci parçalanma mərhələsi, morula mərhələsi. Morula mərhələsindən sonra blastula mərhələsi yarandı. Blastula mərhələsində, parçalanma mərhələsində əmələ gələn blastomerlər bir cərgədə düzülür, xarici qatda yerləşir. Onun içərisində blastosul adlanan boşluq olur ki, onun içərisində maye yerləşirdi. Sonra nə baş verir? Sonra uşaqlar, növbəti mərhələmizdə, baxın, blastomer yarandı, blastula. Sonra blastulanın xarici qatındakı hüceyrələr içəriyə doğru çökməyə başladı. Və onun içəriyə doğru çökməsi nəticəsində, baxın, görürsünüz, içəriyə doğru çöktü. İçəriyə doğru çökməsi nəticəsində xaricdə ektoderma,
və daxildə endoderma hüceyrələri yarandı. Bu bizə hansı canlıları xatırladır? Bu bizə xatırladır bağırsaq boşluqları, süngərləri. Və bunlarda inkişaf elə bu mərhələdə tamamlanırdı. Bunlarda bədən sadəcə ektodermadan və endodermadan ibarət idi. Endodermada daxildə bağırsaq boşluğunu əhatə eləyirdi və bu bağırsaq boşluğu onlarda xarici mühitlə ilk ağız vasitəsilə əlaqələnirdi. Və sonra nə baş verdi? Növbəti mərhələmiz olacaq. Artıq qastrula deməli bu oldu. Parçalanma mərhələsi, blastula mərhələsi, morula da var idi insanlarda morula, blastula, sonra qastrula mərhələsində dedik bağırsaq boşluqları inkişafını bu mərhələdə tamamladı. Ektoderma, endoderma hüceyrələri oldu. Sonrakı mərhələmiz olur uşaqlar neyrula mərhələsi. Və bundan sonraki mərhələdə, yəni neyrula mərhələsində artıq mezoderma qat əmələcələsidir və bunun ilk inkişafı heyvanlarda neyrula ilə başlayır. Neyrula mərhələsində nə baş verir? Neyrula mərhələsində deməli ilk bağırsağın, baxın ilk bağırsağın, çünki bağırsaq boşluq əmələ gəlmişdir, onun bel hissəsindən xorda yaranmağa başlayır. Burada xorda yaranır endoderma qatından. Xorda özündən xüsusi maddələr ifraz eləyərək Rüşeymin bel hissəsində ektodermanın nov şəklində içəriyə doğru, baxın, bu ektodermanın nov nədir? Boru şəklində içəri çöktürməyə başlayır. Onun yuxarı hissəsi, yuxarı kənarları, baxın, yuxarı kənarları belə deyək, bir-birinə yaxınlaşaraq boru şəklini almağa başlayır. Hansı ki, baxın, bu boru şəklini aldı və borunun ön hissəsindən, burada bu sinir borusu əmələ gəldi və bu borunun ön hissəsi baş beyinə çevrilir və baş beynin kənarlarında gözün qədəhə bənzər rüşeymlər əmələ gəlir. Gözün qədəhə bənzər rüşeymlər əmələ gəlir. İçəri çökmə yolu ilə digər hiss orqanlar əmələ gəlir. İç bağırsağın baxın, xordaya yaxın hissəsində, baxın bu hissədə, xordaya yaxın hissəsində mezoderma əmələ gəlməyə başlayır. Mezoderma inkişaf edərək 3-cü rüşeym qatına əmələ gəlir. Deməli, artıq 3 dənə rüşeym qat əmələ gəldi. Ektoderma, endoderma, bir də mezoderma əmələ gəldi. Gördünüz uşaqlar, sinir borusu ektodermadan əmələ gəldi. Baxın, ektodermaya baxın, ektodermanın içəriyə çölməsi nəticəsində yarandı. Artıq mezoderma və xorda ayrıldıqdan sonra bu qalan hissə bağırsağa və onunla yanaşı digər orqanlara başlanğıc verir. Baxaq görək rüşeymin hər bir orqanları hansı rüşeym qatından əmələ gəlir. Baxın, bu yazılıb burada. Məsələn, insanda uşaqlar, yəni insanda da deyək, mezoderma hüceyrələri yarandı, endodermaya başlanğıc verən hüceyrələr oldu. Baxın, insanda onun çoxalma mövzusunda keçəsi zigot yaranırdı, blastomerlər əmələ gəlirdi, rüşeym əmələ gəldi. Və bu rüşeym əmələ gəldi, ancaq yapışdığı andan etibarən artıq rüşeym dövrü yaranırdı. Gəlin bu dərsə qatmayaq, sadəcə burada 11-ci sinifdə nəyə fikir verəsiniz? 11-ci sinifdə fikir verəsiniz uşaqlar. Rüşeymin hansı qatından hansı orqanlar yaranır? Ektodermadan yaranan orqanlar, sinir sistemi, gözün torlu qişası, epidermisin törəmələri, epidermis, duyğu orqanları, dişin mina qatı. Baxın, dişin qatları həm ektodermadan əmələ gəlir, həm də mezodermadan əmələ gəlir. Dentinlə özək qatı yaranır mezodermadan, amma mina qatı yaranır. Heç burada yazmayıblar. Dentinlə özək də, deməli, dişin hansı qatlar oldu? Dişin dentinlə özəyi isə əmələ gəldi mezoderma qatından. Sonra uşaqlar, mezoderma qatından sümüklər, bağlar, əzələlər, qan damarları, derma, dərinin piy qatı, qarın örtüyü və böyrəklər əmələ gəlir. Deməli, ifrazat sistemi, qan damar sistemi, skelet sistemi, əzələ sistemi əmələ gəldi mezodermadan. Endodermadan xorda, bayaq dedim, endoderma daxilə doğru çökürdü. Belə deyək, ilk bağırsağın bel hissəsində bayaq demişdik, xorda əmələ gəlirdi. Endodermadan xorda əmələ gəldi. Həzm orqanlarının daxili qatı, baxın, həzm orqanlarının orta və xarici qatı mezodermadan əmələ gəlir. Ancaq daxili qatı isə əmələ gəlir. Baxın, heç burada yazmayıb, istəsəz əlavə edərsiniz. Deməli, həzm orqanlarının orta və xarici qatı və daha doğrusu bağırsağın orta və xarici qatı əmələ gəlir. Deməli, nədən? Mezodermadan, amma daxili qatı endodermadan. Qaraciyər, məədaltı vəzi, digər vəzilərdə əmələ gələ bilər. Sidik kisəsinin epitelisi, qalxına bənzər vəzi görürsünüz, burada yazılıb. Bunlar isə əmələ gəlir rüşeymin endoderma qatından. Bu oldu bizim embrional dövrümüz. Ancaq anadan olduqdan sonraki və ya yumurtadan sonraki dövr isə uşaqlar, bu isə olur, neçə mərhələdən ibarət olurdu? Bu isə olurdu, deməli, passembrional dövr. Passembrional dövr özü 2 yolla baş verirdi. Hansı yollarla baş verirdi passembrional dövr? Passembrional dövr baş verirdi düzünə yolla və dolayı yolla.
Düzünə yolla gedən inkişafda, baxın deməli, postembrional, yəni yumurtadan çıxdıqdan sonraki dövr adlanır postembrional dövr. Postembrional dövrdə baş verir düzünə yolla və dolayı yolla və dolayı yolla. Düzünə yolla gedən inkişafda sürfə mərhələsi yoxdur. Sürfə mərhələsi yoxdur. Və bu yolla yoxdur. Bu yolla gedən inkişafda əmələ gələn fərd birbaşa yetkin fərdə bənzəyir. Hansı canlılarda baş verir? Sizə hamısını deyirəm. Baş verir məməlilərdə, yazırsınız məməlilərdə, quşlarda, sürünənlərdə, sonra həlqəvi qurdlarda, sonra göl ilbizində, sonra baş verir zəlilərdə, baş verir hörümçəkdə, baş verir xərçəngdə. Sonra quş məməli bunları dedik. Bunlarda düzünə bir də çoxayaqlılarda. İnkişaf bu yolla çoxayaqlar düşmür evdə. Bunlar bilsəz bəs kitablar olanları. Dolayı yolla inkişaf özü iki cür baş verir. Tam metamorfoz, bir də qeyri-tam metamorfoz. Onurğalılardan sürfə mərhələsi olan canlı suda quruda yaşayanlardır. Suda quruda yaşayanlarda yadımızdadsa sürfə mərhələsi olurdu. Sürfəsi çömçə quyruq adlanırdı. Dolayı yolla gedən inkişafın uşaqlar əhəmiyyəti ondan ibarətdir ki, İstəyirsiniz onu qeyd eləyin. Çünki düşür testlərə. Baxın, o yenə də deyirəm, ulduz qoyun qeyd eləyin. Dolayı yolla gedən inkişaf həm növün yayılmasını təmin edir. Niyə? Məsələn, uşaqlar, anadontanın yetkin fərdi hərəkətsizdir. Yetkin fərdi az hərəkətlidir, daha doğrusu, az hərəkətlidir. Amma onun sürfəsi balığın üzərinə yapışaraq digər məsafələrə qədər yayıla bilir. Deməli, qeyri-tam metamorfoz, dolayı yolla gedən inkişaf nəyi təmin elədi? Həm onun yayılmasını təmin elədi, yayılmasına kömək elədi. Tutaq ki, yayılmasını təmin etdi. Bir də nə? Rəqabəti azaldır, rəqabəti. Yəni, yetkin fərdlə sürfə arasında mübarizə azalır. Niyə azalır? Mübarizə azalır. Niyə azalır? Məsələn, götürək kələm kəpənəyini. Kələm kəpənəyinin sürfəsi kələmin yarpaqları ilə qidalanır. Bu, deməli, belə deyək, gəmiricic ağız aparatına malik yırtıcıdır. Amma yetkin fərdi nektarla qidalanır. Deməli, yetkin fərdi ilə sürfəsi arasında qida uğrunda mübarizə baş vermir. Oldu. Ona görə də mübarizəni azaltmış oldu. Dedik ki, iki yolla baş verdi. Dolayı yolla inkişaf. Dolayı yolla inkişaf baş verdi. Tam metamorfoz, bir də qeyri-tam metamorfoz. Məsələn, tam metamorfoz, əgər cücülərdə götürsək, yumurta mərhələsi var idi, sürfə var idi, yumurta, sürfə, pup, bir də yetkin fərd var idi. Amma qeyri-tam metamorfozda var idi yumurta, sürfə və yetkin fərd. Qeyri-tam metamorfoz bu yolla baş vermiş olurdu. Sonra hansı canlılarda baş verir tam metamorfoz? İki qanadlılarda, pulcuq qanadlılarda, sərt qanadlılarda, onurğalılardan suda quruda yaşayanlarda qeyri-tam metamorfoz baş verir. Deməli, bunlarda baş verir tam metamorfoz. Amma qeyri-tam metamorfoz hansı canlılarda baş verir? Qeyri-tam metamorfoz baş verir düz qanadlılarda, bitlərdə, taxta bitlərdə. Bunlarda isə baş verir qeyri-tam metamorfoz. Dərsimiz bu qədər.